Ham hər vaxtınız xeyir olsun. Diqqət mərkəzinə baxırsınız. Studiyada Nərmin Salmanova, qonağımız politoloq Anar Əliyevdir. Hoş gördük Anar mə'əm. Salam, hoş gördük. Prezident İlham Əliyevlə və Rusiya prezidenti Vladimir Putin arasında telefon danışığı olub. Söhbət zamanı 10 noyabr və 11 yanvar bəyanatlarının həyata keçirilməsinin praktiki aspektləri nəzərdən keçirilib. Həmçinin Cənub Qafqazda iqtisadi əlaqələrin və nəqliyyat kommunikasiyalarının bərpası, iqtisadi strategi tərəfdaşlığın möhkəmləndirilməsinin vacibliyi vurğulandı. Bu mənada 10 noyabr və 11 yanvar bəyanatları nə dərəcədə əhəmiyyət hesab olunur? Təşəkkür edirəm. Bəli, Azərbaycan prezidenti cənab İlham Əliyevin təşəbbüsü ilə e, Rusiya prezidenti ilə telefon danışıqları baş tutdu və Qafqazda baş verən proseslər, Qafqazda mövcud vəziyyət, xüsusilə də qeyd etdiyiniz kimi 10 11 noyabr və 11 yanvar bəyanatlarından irəli gələn tələplərin yerinə yetirilməsi ilə bağlı məsələlər daha ətraflı şəkildə müzakirə edildi və bu istiqamətdə atılacaq addımlarla bağlı və görüləcək işlərla bağlı artıq ilkin istiqamətlər də mənəlləşdirildi və hədəflər mesajlar çatdırıldı. Mən hesab edirəm ki, bu görüşə biz həm də həmin gün Rusiya xarici işlər naziri və Azərbaycan xarici işlər naziri arasındakı görüş kontekstindən və eyni gündə Moskvada keçirilən beynəlxalq təhlükəsizlik üzrə 9-cu Moskva konfransı e, prizmasından yanaşaq. Həmin e, konfransın iştirakçılarına Rusiya prezidenti Vladimir Putinin video formatda müraciəti zamanı da təxminən oxşar istiqamətlər üzrə Rusiya prezidenti öz baxışlarını, öz yanaşmalarını bir daha nümayiş etdirmişdi. Bir daha hədəflərə istiqamətlənmiş mesajlarını ünvanlamışdı. Xüsusilə Qafqazda sülh və təhlükəsizlik məsələləri və 10 noyabr, 11 yanvar bəyanatları ilə üzərinə götürdüyü öhdəliklərin Rusiyanın üzerinə götürdüyü öhdəliklərin yerinə yetirilməsi və eyni zamanda Ermənistan və Azərbaycanın qarşılıqlı olaraq bu bəyanatlardan irəli gələn tələblərin yerinə yetirilməsi ilə bağlı. Rusiyanın arbitraj rolundakı funksiyasının yerinə yetirilməsi və bu istiqamətdə aktivləşəcək daha ə, real, fəal addımlarla bağlı məsələlər öz əhəyətini tapmışdır. Bu məsələlər həm də vəqqətiyimiz ed kimi Azərbaycan prezidenti və Rusiya prezidentləri arasındakı danışıqlarda da qeyd olunurdu. Ümumiyyətlə gözlənilirdi ki 11 yanvar e, bəyanatından sonra baş nazirlərin mavi nələri səviyyəsində yaradılan işçi qrubu Müəyyən istiqamətdə işlər görəcək. Tezliklə layihələr hazırlayıb iki dövlət, iki cəmiyyət arasında müxtəlif istiqamətlərə əhatə edən, xüsusilə də nəqliyyat, kommunikasiya əlaqələrinin və delimitasiya, sərhədlərin delimitasiya və demarkasiya prosesi ilə bağlı müxtəlif istiqamətlə layihələr hazırlayıb liderlərə təqdim edəcəkdi və növbəti bir razılaşmanın imzalanacağı gözlənilirdi. Amma Ermənistanda 10 noyabr bəyanatından sonra, yəni Kapitoliyə sənədi imza attıqdan sonra başlanan bu xaos öz başını aldı. Ə, tədricən artma istiqamətini inkişaf edərək davam edərək nəticədə fevral ayında hərbi çevrilşə cəhətlə demək davam etdi və bu ərəfədə Ermənistan prezident baş naziri üzrəşdirəm Nikol Paşinyan növbəti parlament seçkilərinin keçirilməsi ilə bağlı qərar verdi və gözlənilirdi ki, bu dövrdə məhz bu seçkilər ərəfəsində seçki prosesinin təbliğatının getdiyi dövrdə Azərbaycan Ermənistan arasında münasibətlərin tənzimlənməsi istiqamətində atılacaq addımlarda müəyyən səngiləmələr özünü göstərə bilərdi və göstərirdi. Amma artıq bildiyimiz kimi Ermənistanda seçkilər başa çatdı və erməni xalqı bir daha öz seçimini etdi. Bir daha Nikol Paşinyanı, əvvəlki baş naziri, paşnazir kimi təsdiq etdi onun komandasını və onun xəttinə sadiq olduğunu, Nikol Paşinyanın yürütdüyü xəttin qarşılıqlı əlaqələrin, qarşılıqlı münasibətin formalaşması. Eyni zamanda iki cəmiyyət, iki dövlət arasında, Ermənistan və Azərbaycan arasında qarşılıqlı mühiti, inam mühitinin, qarşılıqlı e, münasibətlərin yaranması və davamlı sülh prosesinin ə e, formalaşmış o kövrək sür prosesinin davamlı sür prosesinə çevrilməsi istiqamətindəki addımlara öz dəstəyini göstərdi və bu istiqamətdə addımlar artıq e, çox sürətlə, çox e, tezliklə daha böyük addımlar atılacağını deməyə imkan verir. Və əslində bu görüş və görüş zamanı səsləndirilən fikirlər xüsusilə də Vladimir Putin-in e, Azərbaycan prezidenti cənab İlham Əliyev danışıqdan sonra Ə, Ermənistan baş naziri yeni seçilmiş baş nazirə telefon açması, ondan sonra bu gün həm də Türkiyə prezidenti cənab Ərdoğana telefon açması və bu məsələlər ətrafında müzakirələrin aparılması, xüsusilə də bir daha təkrarlayım, xüsusilə iki cəmiyyət, iki dövlət arasında nəqliyyat kommunikasiya əlaqələri və Laçın dəhlizinin eyni zamanda 10 noyabr bəyanatında irəli gələn tərəflərin, xüsusilə Azərbaycan bu məsələyə daha diqqət ayırır. 4-cü bəndin 2-ci hissəsi, yəni Qarabağ ərazisində, Azərbaycanın Qarabağ bölgəsində rus sürmərlı qüvvələrin hələ ki nəzarəti altında olan Ərazilərdə Ermənistan silahlı qüvvələrinin mövcudluğunun qalması və bu bəndin tələbindən irəli gələrək həmin qüvvələrin Azərbaycan ərazisindən çıxarılması ilə bağlı məsələlərlə və bu istiqamətdə gələcəkdə tezliklə biz addımlar atılacağını müşahidə edə bilərik. Hanımə, daha sonra Rusiya prezidenti ilə Nikol Paşinyan arasında, ondan Dəli. sonra isə Türkiyə prezidenti Recep Tayyip Erdoğan ilə Vladimir Putin arasında telefon danışığı olub və danışıqlar zamanı Qaraqabax ətrafındakı məsələlərə toxunulub, həmçinin atəşkəsə nəzarət üzrə Rusiya, Türkiyə Birgə məntəqə mərkəzinin fəaliyyətinə toxunlub. Ana amma ümumiyyətlə bu ötən aylar ərzində mərkəzin fəaliyyətini necə qiymətləndirmək olar? Təşəkkür edirəm. Öncə e, icazənizlə mərkəzin fəaliyyətinə qiymət verməmiş, qiymətləndirməmişdən öncə mən bir məsələni qeyd edeyim ki, eə Rusiya prezidentinin e, Türkiyə prezidenti ilə danışıqlar aparması, telefon açması və bir sıra məsələləri müzakirə etməsi xüsusilə Qafqazda sülh prosesini. Bu onu göstərir ki, artıq Türkiyə və Rusiya arasında Qafqazla bağlı siyasət, e, demək olar ki, koordin olunmuş şəkildə həyata keçirilir və bunu dəfələrlə Türkiyə prezidenti də bəyan edibdi. Eləcə də 15 iyunda Şuşada Şuşa bəyanaməsi imzalanarkən iki dövlət, Azərbaycan və Türkiyə arasında müttəfiqlik münasibətlərini e, tənzimləyən Şuşa bəyanaməsi imzalanarkən də cənab Ərdoğan açıq şəkildə bəyan etdi ki, biz fəaliyyətimizi, biz davranışlarımızı eyni zamanda Qafqazda sülh prosesinin təmin olunması istiqamətində atdığımız addımları Rusiya prezidenti ilə, Rusiya tərəfi ilə məsləhətləşmələr şəklində Müzakirələr elədirək, qarşılıqlı razılaşmalar əsasında həyata keçiririk. Bu onu göstərir ki, bəli, Türkiyə və Rusiya ə, böyük güclər olaraq, böyük dövlətlər olaraq Qafqaz siyasətlərini birgə həyata keçirirlər və Qafqazda sülhün davamlı olmasının, Qafqaza birgə əlaşaşın təmin edilməsinin, Ermənistan münaqişədə olan Ermənistan və Azərbaycan cəmiyyətləri arasında inam mühitinin formalaşmasında Türkiyə siyasəti ilə Rusiya siyasəti bir çox addımlarda üst-üstə düşür. Bu həm də təbii ki, ə 10 noyabr bəyanatında irəli gələrək Ağdam ərazisində fəaliyyət göstərən birgə monitorinq mərkəzində də özünü göstərdi. Bildiyimiz kimi, həmin bəyanatda bir mənalı şəkildə açıq şəkildə qeyd olunmurdu ki, Türkiyə tərəfi ilə Rusiya birgə orada sur prosesinə monitorinq fəaliyyətinə həyata keçirəcəkdi. Amma Azərbaycan dövlətinin və Azərbaycan prezidenti cənab İlham Əliyevin təəkidilə və birbaşa məs şəxsi təşəbbüsü ilə Türkiyə bu proseslərə qatıldı, bu proseslərin iştirakçısı çevrildi, təbii ki, Rusiyanın da razılığı ilə. Və artıq bir neçə aydır ki, bu yanvar ayından aktiv fəaliyyətə başladı orada. Bir neçə aydır ki, Qarabağ ərazisində Rusiya-Türkiyə birgə monitorinq mərkəzi fəaliyyət göstərir və mən sizə deyim ki, çox da səmərəli fəaliyyət göstərir. Bildiyimiz kimi, münaqişənin aktiv fazası bitdikdən ə qısam müddət çəkdiyimiz müddətlərdə, vaxtlarda ə, Azərbaycan ərazilərində, Qarabağ bölgəsində müəyyən diversiya hərəkətlərinə rast gəlirdik. Ə, xüsusən də ə, noyabr ayı, dekabr aylarında Azərbaycan ərazilərinə müxtəlif qanunsuz yollarla diversant qruplar daxil olurdu və müxtəlif terrorlar törədilirdi. Bunun nəticəsində çoxlu sayda Azərbaycan vətəndaşları və Azərbaycan ordusunun əsgərləri də ə, müxtəlif, demək ə, zərərlər görmüşdü ə e, bunun e, biz əməli nəticəsini artıq bu gün görürük. Gördüyümüz kimi, müşahidə etdiyimiz kimi artıq e, Qarabağ ərazisində ə Ermənistan silahlı qüvvələrinin baxmayaraq ki, ölmələri orada hələ də yerləşirlər, amma o ərazidə nisbətən artıq sakitcilikdir və demək olar ki, Azərbaycan tərəfinə qarşı xüsusi terror və diversiya hərəkətləri həyata keçirilmir. Bunun təmin olunmasında, bu sülh prosesinin yaradılmasında, bu sakitçiliyin həll olunmasında və ə, onu da qeyd eləyim ki, bu prosesin yaranması əslində növbəti qarşılıqlı inam mühitinin formalaşması üçün zəruri məs'u bazanı formalaşdırır. Bu baxımdan monitorinq mərkəz özün fəaliyyətini çox yüksək qiymətləndirmək lazımdır və əminəm ki bundan sonra da onların fəaliyyəti daha da genişlənəcək və birgə fəaliyyət Qarabağda davamlı sülhün təmin olunmasının öz təövəsini verəcəkdir. Türkiyə və Rusiya dövlət başçıları həmçinin iki ölkə arasındakı münasibətlər və Cəmiqafqaz regionunun inkişafına xidmət edəcək layihələr barədə də müzakirələr apardılar. Bəs bu iki ölkənin genişlənən əməkdaşlığı öz üzlüyündə region üçün nə vəd edir? Eee, çox maraqlı bir sualdır, təşəkkür edirəm. Bilirsiniz, Azərbaycan prezidenti cənab İlham Əliyev ötən ilin sonlarında bir yeni bir unikal bir platforma ideyasını irəli sürdü. 6lıq platforması. Bu Qafqaza davamlı sülhün, Qafqazın barış bölgəsinə çevrilməsinin, eyni zamanda iqtisadi cəhətdən çox yüksək inkişaf etmiş, dünyanın inkişaf etmiş bölgəsinə çevrilməsi üçün çox unikal bir layihədir, bir yanaşmadır. Amma təəssüf ki, bu proseslərin həyata keçirilməsində müəyyən hələ ki problemlər özünü göstərir. Bu altılıq platformasında ən böyük güclər, ən böyük dövlətlər və regional sülh, regional davamlı inkişaf gətirə biləcək dövlətlər, məhz xüsusilə Rusiya və Türkiyədir. Təbii ki, burada İranın da bir rolu böyükdür, amma xüsusilə Türkiyə və Rusiyanı qeyd etmək lazımdır. Bu mənada Rusiya və Türkiyə münasibətlərinin bu səviyyəyə yüksəlməsi təbii ki, regionumuz üçün, hər iki dövlətin xalqları və dövləti özü üçün, amma eyni zamanda ə, Azərbaycan prizmasından regionumuz üçün çox əhəmiyyət kəsb edir və mənimə gəlir ki, çox yaxın dövrlərdə biz nəqliyyat kommunikasiya əlaqələrinə xüsusilə də Laçın dəhlizinin açılması ilə bağlı ansə ki 10 noyabr bəyanatında açıq şəkildə bəyan olunubdu və bu layihələrin həyata keçirilməsində garant rolunda Rusiya çıxış edir. Rusiyanın da birbaşa arbitrajlığı ilə bu layihələrin həyata keçirilməsi ilə regiona çox böyük bir yenilik, çox böyük bir yeni mərhələyə daxil olma biz müşahidə edəcəyik. Nəticə itibarı ilə Türkiyənin Rusiya ilə iqtisadi əlaqələrinin, birbaşa dəmir yol xətti vasitəsilə iqtisadi əlaqələrin yaranması həm də əslində Ermənistanın Rusiya ilə əlaqələrinin yaranmasıdır. Nəticə itibarı ilə Ermənistanla Azərbaycanın əlaqələrinin yaranması Nəticə etibarilə Ermənistan yüklərinin və yaxud da Ermənistana daşınacaq yüklərin Azərbaycan üzərindən Ermənistana və ya Ermənistandan Azərbaycan üzərliyi ilə digər dövlətlərə, üçüncü dövlətlərə daşınmasının, de çatdırılması deməkdir və bu artıq ünsiyyətin münasibətlərin qurulmasıdır və təbii ki, iqtisadi münasibətlər yarandıqca, ticarət münasibətləri yarandıqca Ermənistan cəmiyyətində o formalaşmış o xəstə təxəyyül, xəstə xüyallar tədricən arxa plana keçəcək mən sədir ki, artıq keçib də Ermənistan ə, keçirdiyi seçkilərlə və Ermənistan xalqının seçkilərdə verdiyi səs ilə seçimi ilə onu ə, bir daha təsdiq etmiş oldu ki, o artıq xəstə xəyallardan oyanmağa başlayıb, artıq ondan uzaqlaşmağa başlayıbdı. Bu proseslər, xüsusilə də Rusiya və Türkiyənin münasibətlərinin burada daimi müttəfiq münasibətləri üzərindən qurulması, ə, təbii ki, bu prosesi daha da sürətləndirəcək və regionumuz artıq bir barış bölgəsinə çevriləcəkdir. Burada ikinci bir amil ciddi bir amil var. Mən hesab edirəm ki, Qərbi Avropa dövlətləri, xüsusilə də mən Fransa'nın başda olmağına qeyd eləmək istəyirəm, bu dövlətlər daim Türkiyə və Rusiyanın münasibətlərinin daim gərginləşməsinə çalışıblar. Amma bir sıra bölgələrdə, xüsusilə də Qafqazda bunların birgə fəaliyyəti, bu iki böyük gücün birgə fəaliyyəti həm də ə, həmin dövlətlərin Ermənistan üzərindən Ermənistanı alətə çevirərək Qafqazda həyata keçirməyi istədiyi o məkrəli niyyətlərin reallaşmasının qarşısını alacaq, onu bıçaq-buça çıxardacaq. İki ölkə başçıları həmçinin ticarət dövrliyinin 100 milyard dollara çatdırılması üzərində danışıqlar üzərində düşünürlər. Həmçinin bilirik ki, pandemiyə səbəbindən dünya üzrə turizm sektorunda müəyyən bir çökmə baş verirdi və artıq məhdudiyyətlər aradan qaldırıldıqca Türkiyənin özündə də ən çox məsəl Rusiyadan turist axınının gəlməyini gözləyirlər. Bu Türkiyə-Rusiya əlaqələrinin möhkəmlənməsinə nə dərəcədə təsfirə verəcək? Ə bilisiniz bütün dövlətlərarası münasibətlər daha çox diplomatik siyasət münasibətlər üzərində qurulur, amma bu münasibətlərin hamısının bazisini məs iqtisadiyyat, ticarət əlaqələri, iqtisadi maraqlar təmin elir, təşkil eləyir. Bu mənada Türkiyə və Rusiya arasında iqtisadi əlaqələrin güclənməsi, xüsusilə də bəli, iki liderin də qeyd etdiyi kimi ticarət dövlətinin böyük bir həcm əslində iki dövlət arasında münasibətlərin indiki mərhələsində belə bu dövriyə əldə olunmuyubdu. Yəni gələcək üçün perspektiv üçün planlaşdırılan 100 milyard dollarlıq bir həcm Türkiyə və Rusiya arası iqtisadi münasibətləri yeni bir mərhələyə, 3-cü bir mərhələyə çıxaracaqdı. Xüsusilə bəli, pandemiya ə, bitdikdən sonra post-pandemiya dövründə Türkiyənin iqtisadiyatına mühüm rol oynayan turizmin inkişafına böyük töhfələr olacaqdı. Mən bir məsələni də qeyd eləmək istəyirəm. Bu proseslər Rusiya və Türkiyə maraqları, dövlətlərin maraqları prizmasından, təbii ki, hər iki dövlət üçün xeyirlidir, sərfəlidir və uyğundur. Ona görə də Türkiyə və Rusiya bir çox bölgələrdə, Qafqazlı olduğu kimi, bir çox bölgələrdə səmərəli əməkdaşlığa, demək olar ki, nail ola biliblər. Amma bu proseslər həm də Qafqaz üzərindən həyata keçiriləcək bir sıra hallarda və Qafqaz üzərindən həyata keçirilən bu proseslər həm də Qafqaza özünün təsirləri ilə e, demək ki, yadda qalacaqdır. Mən qeyd eləmək istəyirəm, Şuşa bəyanatnaməsində xüsusi olaraq qeyd olunur ki, qısa bir müddət ərzində 2023-cü illə Azərbaycan və Türkiyə arasında ticarət dövrəsinin 15 milyard dollar həcmə qaldırılması. Bununla bağlı hətta bəzi bu məhsulların gömrük rüsumundan azad edilməsi ilə bağlı fikirlərlə səsləndi. Yəni bu istiqamətdə atılacaq addımlar ümumiyyətlə Türkiyənin iqtisadi gücündən, iqtisadi resurslarından istifadə etməsi. Eyni zamanda Rusiyanın bu gün dünyanın, demək olar ki, əksər güc nöqtələri tərəfindən, əksər böyük dövlətlər tərəfindən daim təzyiqə məruz qalan Rusiya üçün Türkiyə bir nəfəslikdir. Türkiyə iqtisadiyyatı bir açılım ə əldə edə biləcək. Və bununla da Türkiyə iqtisadiyyatı üzləşdiyi çox böyük sanksiyalardan ə müəyyən qədər xilas ola biləcək, müəyyən qədər özünü sığortalaya biləcəkdir. Bu proseslərdə Azərbaycanın rolu əvəzsizdir. Türkiyəyə Rusiya iqtisadi əlaqələrinin 100 milyard dollar ticarət dövrəsinin 100 milyard dollar həcminə çatdırılmasında Azərbaycan üzərindən keçməklə həyata keçiriləcək nəqliyyat vasitələrinin çox mühüm rolu olacaq. Ə, nəqliyyat xətlərinin çox mühüm rolu olacaqdır. Prezident İlham Əliyev bu gün Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Jozef Borrell-in mandatı əsasında Azərbaycana səfər edən Ruminiya, Avstriya və Litvaniyanın xarici işlər nazirlərini və Avropa İttifaqının nümayəndə heyətini qəbul Bəli. edib. Avropa İttifaqının regiondakı proseslərə yaxından qoşulmaq istəyi nədən xəbər verir? Təşəkkür edirəm. Bəli, bildiyimiz kimi, Avropa institutları, Avropa siyasi təşkilatları 44 günlük Vətən müharibəsi dövründə və müharibə başa çatdıqdan sonra Azərbaycanın yaratdığı yerin reallıqları dövrlərində bu reallıqları qəbul etmək istəmirdilər və müxtəlif e, bəzən də tam qanunsuz yollarla Azərbaycanı, region dövlətlərini təzyiq edib yeni reallıqlar yaratmağa çalışdılar. Həmin qurumlardan biri də məsələ Avropa İttifaqı idi. Bildiyimiz kimi Avropa Parlamenti hətta Azərbaycan ərazisində ələ keçirilmiş terroristlərlə bağlı, onları Erməni əsirləri adlandıraraq, müharibə əsirləri adlandıraraq qərar da qəbul etmişdi ə əsasız bir qərar ə, onların azad olunması ilə bağlı Avropa İttifaqının mühüm üzvlərindən biri Fransadır, Niderlanddır və digər dövlətlərdir. O dövlətlər Azərbaycana qarşı daim qərəzli münasibət mövqeyi göstəriblər. Amma Azərbaycan dövlətinin Rusiya ilə, Türkiyə ilə düşünülmüş, ağıllı, bilgə ə koordinə olunmuş siyasi fəaliyyətin nəticəsi olaraq artıq dünya gücləri də, Avropa siyasi təşkilatları da, Avropa siyasi institutları da Azərbaycanın yaratdığı bu reallıqları qəbul etmək məcburiyyətində qaldıqlarını bilirlər və artıq ona məcburdudurlar, qəbul edirlər də və özləri də gözəl bilirlər ki, ə, Avropa təşkilatları, Avropa gücləri burada iştirak etməsə Məs region birbaşa tam olaraq Rusiyanın və Türkiyənin nəzarəti altında qalacaqdı. Ona görə də mümkün bütün variantlardan istifadə etməklə regiona yenidən daxil olmaq istəyirlər. Bilirsiniz, mən biraz sadə dildə bir forma ə, izah eləyim. Bu günləri yaranmış reallıqlar tərəflər üçün tamamilə məqbul bir variantdır. O halda nəyi dəyişmək istərdiniz siz? Rusiya üçün normal bir haldır. Bəli, Rusiya Qafqazda ə, öz maraqlarını həyata keçirə bilər. Qafqazda ə, nüfuzu daha da genişlənibdi. Genişlə, Türkiyənin Qafqaza daxil olması Türkiyə maraqları üçün tamamilə məqbuldur. Bu həm də Azərbaycanın maraqlarına uyğundur. Ermənistanda mövcud vəziyyət, xüsusilə də atəşkəsdən sonra əldə olunmuş razılaşmalar və Ermənistanı bataqlıqdan, Ermənistanı böhrandan çıxara biləcək layihələrin həyata keçirilməsi. Ermənistan dövləti Ermənistan xalqının maraqlarına xidmət edir. Bölge dövlətlərinin maraqlarına xidmət edirsinizsə, siz ondan başqa nəyi istərdiniz? Sizin Avropa İttifaqı olaraq, Avropa təşkilatları olaraq atdığınız addımlar nəyə xidmət eləyirdi? Bəs siz atdığınız addımlar və bu gün artıq reallaşdırmaq istədiyiniz fikirlər. Məsələn, Austriya xarici işlər naziri Azərbaycan bölgəyə səfər etməmişdən öncə mətbuat açıqlamasında maraqlı bir fikir səsləndirir ki, biz Qafqazı başqa aktorlara, siyasi aktorlara buraxa bilmərik. Axı başqa aktorlara siz özünüz məcbur etdiniz. Siz özünüz e, o şəraiti yaratdınız ki, Azərbaycan e, haqlı olduğu halda, dəfələrlə bu məsələ qaldırıldığı halda, BMT Təhlükəsiz Şurasının bəyanatları olduğu halda, beynəlxalq hüququn bütün prinsipləri Azərbaycanın irəli sürdüyü iddiaları təstəqlədiyi halda siz bir dəfə bir addım atmadınız Azərbaycanın xeyrinə, ümumiyyətlə ədalətin, haqqın xeyrinə. O bu istiqamətdə heç bir addım atmadınız. Əksinə Azərbaycan öz gücüylə bu prosesləri dəyişmə addımlarına gedəndə siz ona mane olmağa çalışdınız, siz ona problemlər yaratmağa çalışdınız. Bir çox hallarda qanunsuz yollarla və bu gün Azərbaycanın diktəsi ilə həyata keçirilən bir çox layihələrdə iştirakçı keçirilmək istəyirsiniz. Bilirsiniz, mən bir rəqəm səsləndirəcəm indi. Azərbaycanın ə son 5 ayda ə, qaz ixracı 32% artıb. Bunun böyük hissəsi məhz Avropa İttifaqınadır. Avropa İttifaqının enerji təhlükəsizliyində Azərbaycan çox mühüm bir rol oynayır. Siz axı Azərbaycan kimi bir tərəfdaşı çox zəyif və bütün hallarda beynəlxalq hüququn, haqqın, ədalətin pozulmasına xidmət edən bir cəmiyyətə dəyişmişdiz. Ermənistanın maraqlarını müdafiə edib Azərbaycana qarşı ədalətsiz mövqeyə nümunə göstəririz. Hansı ki, Azərbaycanın yanaşması ədalətlidir. Azərbaycanın yanaşması beynəlxalq hüququn prinsiplərinə uyğundur. Azərbaycanın yanaşması tək Qafqazın deyil, bütünlüklə Avropanın təhlükəsizliyinə böyük xidmət göstərir, böyük töhfə verir. Bu halda mən hesab edirəm ki, çox mühüm 3 Avropa dövlətinin Xarici işlər nazirlərinin Azərbaycanla bölgəyə səfəri əslində Avropa İttifaqının regionda mövcud vəziyyəti bir daha yaxından tanış olmaq və bu proseslərdə iştirakçılığa çevrilmək üçün tərəflərlə xüsusilə Azərbaycanla məsləhətləşmələr aparmaq məqsədini daşıyan bir davranışdır. Mən hesab edirəm ki, bu Azərbaycan gücünün, Azərbaycan dövlətinin yaratdığı reallıqların dünya ictimai tərəfindən qəbulunun bir daha təsdiq edən çox real, açıq bir faktdır. Qəna mənim indi bu yerdə mən Türkiyə və Rusiya prezidentlərinin telefon danışıığına bir də qayıtmaq istərdim. Suriyadakı məskunlaşma məsələsini nəzərdən keçiriblər və İdlibdə və ölkənin şimal-şərqində gərginliyin artmasının qarşısının alınması və bu ərazilərdə qalan terror qruplaşmalarının qarşı mübarizə məqsədi ilə Rusiya-Türkiyə hərbi çıxmalarının birgə fəaliyyətinin vacibliyini vurğulayıblar. İki ölkənin əməkdaşlığı həmin bu Suriya regionunda nə kimi dəyişikliklərə nəyə səbəb ola bilər. Təşəkkür edirəm. Tək Suriya bölgəsində deyil, ümumiyyətlə Türkiyə ilə Rusiyanın bir fəaliyyəti, xüsusilə də sülh məramlı fəaliyyətdə birgə fəaliyyəti İraqda, Suriyada, Qafqazda çox unikal formada özünü göstərdi və çox böyük uğurlu nəticələr əldə olunubdur. Mən geosiyasi istiqamətlər baxımından bu məsələyə yanaşmaq istəyirəm icazənizlə. Qərbi Avropa dövlətləri, xüsusilə Amerika və onun NATO müttəfiqləri Rusiyaya kifayət qədər müxtəlif istiqamətlərdə problemlər yaratmağa çalışıbdı daim. Bu gün də bu istiqamətdə fəaliyyətlərini davam etdirirlər. Baxmayaraq ki, Bayden və Putin arasında razılaşdırma görüşləmanı bir sıra istiqamətlərlə əməkdaşlıqla bağlı razılıqlar əldə olunubdu, ilkin razılıqlar və aşağı səviyyələrdə bu razılıqlarla bağlı görüşlər davam etdiriləcəkdi. Amma ona baxmayaraq, hədəf daim Rusiyanı, xüsusilə də Türkiyəyə Türkiyə ilə münaqişəyə cəlb etmək idi. Xüsusilə də Türkiyə, Türkiyə ilə münaqişəyə cəlb etmək. Amma bir sıra dövlətlərdə, bir sıra regionlarda Türkiyənin Rusiyanın bilicə fəaliyyəti və münaqişəyə getməmələri həm region xalqları üçün, regionda stabilliyin, sülhün təmin olunması üçün çox böyük təhlükələr verdi, həm də əslində həmin dövlətlərin, o qərb dairələrinin maraqlarının, istəklərinin reallaşmamasına gətirib çıxardı. Bu region xalqları üçün çox əhəmiyyətli bir məsələdir. Böyük güclər münazişə gələcəksə təbii ki bu münazişənin baş verdiyi ərazilər, regionlar, o plaslar, ərazilər ən böyük zərər çəkənlər olacaqdır. Bu mənada Rusiya və Türkiyənin müttəfiqliyi həmin regionlar üçün, Suriya üçün, İraq üçün, Yaxın Şərq, ümumiyyətlə Orta Şərq üçün, Qafqaz üçün məs çox böyük müsbət nəticələrə gətirib çıxardı və bu bilgicə müttəfiqlik, bilgicə fəaliyyət mənimlə gəlir ki, bundan sonra da davam edəcəkdir. Hər iki siyasi lider çox praqmatik düşüncəli siyasətçilərdir, Putin və Erdoğan proseslərə real yanaşmağı bacarırlar, hisslərdən tamamilə uzaq siyasi xadimlərdir və onların yanaşması bu günə qədərki davranışları göstərir ki, onlar region xalqlarının öz xalqlarının təmsil etdikləri dövlətlərin xalqlarının maraqlarını hər şeydən üstün tuturlar və bu istiqamətdə bundan sonra da fəaliyyətlərinə davam edəcəktir. Təşəkkür edirik Yanarə məm studiyamıza gəldiyiniz üçün və dolğun məlumatlar verdiyiniz üçün. Mən təşəkkür edirəm. Əməli tamaşaçılar qeyddəki studiyamızın qonağı politoloqlar Əliyev idi. Proqramı Nəriman Salmanova təqdim etdi. Sağ olun, salamat qalın.